Yanvarın 27-sinde Misir Ərəb Respublikasının prezidenti Əbdülfəttah Əs-Sisi Azərbaycana səfər etdi. Cənab Misir Ərəb Respublikasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaral Cüzlüb, Qaral rəisi Polkovnik Leytinant Quliyev. Selam Asker. Azərbaycanla Misir arasında diplomatik münasibətlərin yaranması 1992-ci il aprelin 4-nə təsadüf edir. İki ölkə arasında əlaqələrin möhkəmləndirilməsi prosesi Ulu Öndər Heydər Əliyevin 1994-cü ilin sentyabrında Qahirəyə səfərindən sonra fəal mərhələyə qədəm qoyur. 2007-ci il mayın 6-sından 8-nə qədər Prezident İlham Əliyevin Qahirəyə rəsmi səfəri zamanı imzalanmış sənədlər iki tərəfli əlaqələrin dərinləşməsində heç şübhəsiz ki, mühüm rol oynayır. Misir Prezidentinin ölkəmizə indiki səfəri də iki dost ölkənin çoxşaxəli əməkdaşlığı keyfiyyətcə yeni mərhələyə daşımaqda maraqlı olduğunu təsdiq edir. Rəsmi Qahirə hesab edir ki, onun Afrikanın qapısı rolunu oynayan ərazisi və ticarət imkanları Azərbaycanlı sahibkarların qitərin digər ölkələri ilə də daha sıx əməkdaşlığına təkan verə bilər. Şübhəsiz, Azərbaycan və Misir prezidentlərinin Bakı görüşü iki tərəfli təmasların yeni istiqamətlərinin müəyyən olunması baxımından da müstəsna rol oynayacaq. 4 başçıları təkbətək görüşdə qarşılıqlı münasibətlərin inkişafı üçün geniş imkanların olduğunu və Misir prezidentinin indiki səfərinin bu prosesə əlavə təkan verəcəyini bildirdilər. Prezidentlər Bakı-Qahirə əməkdaşlığının prioritetlərinə də geniş tərkibli görüşdə toxundular. Hazırda iki ölkə arasında siyasi əlaqələrdə dinamizm hiss olunur, üstəlik tərəflər beynəlxalq təşkilatlar çərçivəsində birgə fəaliyyəti gücləndirmək niyyətində olduqlarını vurğuladılar. Biz gələcək əməkdaşlıq sahələri də müəyyən etdik və əminəm ki, həm qarşılıqlı sərmayə qoyuluşu, həm ticarət dövriyyəsinin artırılması yaxın gələcəkdə mümkün olacaqdır. Və əlbəttə ki, siyasi əlaqələrimizin gücləndirilməsi məsələləri də diqqətdən yayınmadı. Beynəlxalq təşkilatlardakı birgə fəaliyyətimizi gücləndirəcəyik və əməkdaşlığımızı dərinləşdirəcəyik. Əlbəttə, ötən il keçirilmiş Azərbaycan-Misir hökumətlər arası müştərək komissiyanın iclasında da gözəl nəticələr əldə olunmuşdu. Amma hesab edirəm ki, bu səfərdən də sonra qarşılıqlı anlayış şəraitində ölkələrimiz arasında bütün sahələrdə münasibətlərin inkişafı qarşılıqlı istəklər və mövcud olan siyasi iradəyə əsaslanaraq daha da dərinləşəcək. Onu da əlavə edək ki, son 24-25 il ərzində Misirin Azərbaycana ixracının həcmi 21,7% artaraq 10 milyard dollara çatıb.
Bundan başqa, Süveyş kanalı Azad İqtisadi Zonası ilə Bakı Beynəlxalq Dəniz Ticaret Limanı arasında əməkdaşlıq, kiçik və orta sahibkarların əlaqələrinin möhkəmləndirilməsi sayəsində də böyük perspektivlər var. Hazırda ölkəmizdə Misir investisiyalı düz 51 şirkət fəaliyyət göstərir. Lakin perspektivlər heç şübhəsiz ki, daha böyükdür, daha çox şaxəlidir.